Cənab Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq Azərişıq ASC işğaldan azad edilmiş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binaların elektrik enerjisi ilə təchizatını Azərişıq Qarabağda layihəsi çərçivəsində təxirəsalınmaz tədbirlərlə həyata keçirir. Artıq Cəbrayıl şəhərində və Hadrut qəsəbəsində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar yeni çəkilən elektrik veriliş xətləri vasitəsilə elektrik enerjisi ilə təmin olunub. İndi əsas məqsədimiz Şuşa şəhərini də ən qısa vaxtda dayanıqlı elektrik enerjisi ilə təmin etməkdir. Bunun üçün artıq mal material gördüyünüz kimi yola salınır. Beləliklə, Şükürbəyli yarımstansiyasından qidalanmaqla Şuşa şəhəri elektrik enerjisi ilə təmin olunacaq. Öncə Şuşa şəhərini təmin edəcək yüksək gərginlikli elektrik xətlərinin keçəcəyi ərazilər müəyyənləşdirilib. Dağ və meşəlik, həmçinin çətin relyefli ərazilər olmasına baxmayaraq, Azərişıq əməkdaşları qar və şaxtalı havada işlərini fədakarlıqla görür. Başqa bir təhlükə isə iş gedən ərazilərdə ermənilərin bastırdığı minalardır. Bu təhlükəni aradan qaldırmaq üçün ərazidə öncə min axtaranlar işləyir. Bunun üçün xüsusi texnikalardan da istifadə olunur. Müəyyən olunmuş layihə üzrə ərazilər minalardan təmizlənir, daha sonra isə xətlərin çəkilişi həyata keçirilir. Bu günləri Cənab Prezidentimizin sayəsində, ordumuzun sayəsində biz artıq Şuşadayıq. Allah Cənab Prezidentimizə can sağlığı versin, Allah ordumuzu qorusun. Allah nəsib elədi bu günləri biz burada Şuşa şəhərində artıq Azərişıq çalışır. İnşallah bu yaxınlarda Şuşa şəhərinə işıq verəcəyik. Cənab Prezidentimizə, ordumuza təşəkkürümüzü bildiririk ki, bizə bu şəraiti yaratdılar. Bizim xəyallarımız bu Şuşa şəhərində gerçəkləşdi uzun illərdən sonra. Əmin edirik ki, işğaldan azad olunmuş torpaqlarımızın hər bir nöqtəsinin elektrik enerjisi ilə təmin olunması üçün Azərişıq ASC dövlət başçısının müvafiq tapşırıqlarını ən qısa vaxtda layiqincə yerinə yetirəcəkdir. Qarabağ Azərbaycandır.